Son zamanlar ABŞ İrana və əsasən də Türkiyəyə iqtisadi sanksiyalar qoyub. Nəticədə qardaş ölkədə milli valyuta hədsiz dərəcədə dəyərdən düşüb. Donald Trump açıq-aşkar Türkiyə ilə iqtisadi müharibəyə çıxdığını bildirib. Eyni zamanda İrana da oxşar sanksiyalar tətbiq edilib. Ancaq məlumdur ki, dünyanın əksər iqtisadi cəhətdən inkişaf etmiş ölkələri bu sanksiyalara qoşulmadığını bəyan etdi. Görəsən, iki qonşu dövlətin dünyanın hegemon dövləti ilə iqtisadi savaşının ölkəmizə hər hansı bir təsiri ola bilərmi? Bu sual ətrafında siyasi ekspert Əhəd Məmmədli açıqlama verib. Ekspert həmçinin Real Hərəkatının lideri İlqar Məmmədovun mətbuat konfransında çıxışına münasibət bildirib. Amerikanın Türkiyəyə göstərdiyi iqtisadi sanksiyaların ölkəmizə hansısa bir təsir olduğunu görmürəm və hansısa bir təsir olduğunu da inanmıram. Çünki niyə? Çünki dünya iqtisadiyyatında Azərbaycanın yeri faizi çox azdır. Yəni, ona görə dünya iqtisadiyyatında nələrsə baş verir, bu Azərbaycanın təsiri yoxdur. Biz bunu görürük, istər Türkiyə, istər Rusiya nümunəsində. Çünki Azərbaycan iqtisadiyyatı tam dövlət nəzarətindədir. Dövlət nəzarətində olan iqtisadiyyatlar da hansısa başqa yerin təsirə məruz qalmırlar. Ona görə Azərbaycanda heç bir təsir ölkə olaraq, ümumi miqyasda heç bir təsir olduğunu görmürəm və olacağını düşünmürəm. Amma yəni, bildiyiniz kimi yarım milyondan çox belə Azərbaycanlı Türkiyədə işləyir və onlara bəli, onlara təsiri olacaq və onlara təsir olmaq istər istəməz onların buradakı ailələrinə də təsir olacaq və Naxçıvan Muxtar Respublikasında daha çox orada həm vətənimiz Türkiyədə işləyirlər, belə deyək, çörək pulu qazanırlar. Onlara daha çox təsir olar. İstər-istəməz Türkiyədə mən bildiyim qədər həm də mühacirlərə, başqa dövlətlərdən gələn insanlara qarşı bu saat böyük bir iri miqyaslı əməliyyatlar gedir. Onların belə vaxt keçmiş insanların ölkədən çıxarırlar. O cümlədə bu Azərbaycanlılara da aiddir. Və artıq bəzi soydaşlarımız biz orada məlumatlar gəlir, bundan şikayətlənməyə başlayırlar. Bəli, bu baxımdan təsiri var. Amma bu məsələni də həll eləmək üçün gərək Azərbaycanın özündə iqtisadi sosial vəziyyət o səviyyədə olmalıdır ki, bizim həmvətənlərimiz Türkiyə, Rusiya və başqa ölkələrə işləməyə və digər formada ora səfər eləməyə ehtiyac duymasın. Azərbaycan iqtisadi baxımdan və siyasi baxımdan daha çox necə təsir edə bilər? Əgər bu iqtisadi böhranlarına Türkiyə və Rusiya dövləti tab gətirə bilməsə və bu ölkələrdə siyasi belə deyək, artıq qeyri-sabitlik baş versə, bəli, onda bəli, Azərbaycana bu təsir edəcək. Çünki dünyada iki ölkə var ki, istər-istəməz oradakı hadisələr, siyasi, iqtisadi fərq etməz, bilavasitə Azərbaycana təsir edir. Bu, Türkiyədə və Rusiyada. Bu, bizim tariximizin, kökümüzün, keçmişimizin biri olduğunu və daha çox təsir edən ölkələrdir. Bəli, orada iqtisadi böhran hansı o qədər səviyyəyə qalxa bilər və orada artıq siyasi çaxnaşmalar baş versə. Məsələn, sentyabrın 9-unda Rusiyada mitinqlər elan edib Rusiya dövləti boyu. Məsələn, o mitinqlər çox miqyaslı olsa və o mitinqlərin davamı gəlsə, məsələn, və Rusiyada vəziyyət sabitlikdən qeyri-sabitliyi tərəfə geçsə, onda bəli, Azərbaycanda istər-istəməz təsir edəcək. Çünki 1 milyondan çox Azərbaycanlı Rusiyadadır. Və bu, istər-istəməz bu axın Azərbaycana qayıtmağa başlayacaq. Özünüz ki, bu sosial baxımdan bizim 1 milyon qaçqınımız var. Üstəlik 1 milyondan çox soydaşımız Azərbaycana qayıtmağa başlasa və burada işsizlik, təminatsızlıq, bu təbii ki, Azərbaycana bir lavası təsiri olacaq. O ki, qaldı qeyd etdiyiniz mətbuat konfransı haqqda və orada deyilən sözlər haqqda ki, mitinqlər hakimiyyətə sərf eləmir. Ümumiyyətlə, bilirsiniz, bizim AK Partiya olaraq mövqeyimiz odur ki, Azərbaycanda ümumiyyətlə müxalifətin bir pis vərdişi var. Hamı-hamının işini təftiş edir. Mənə görə heç kəsin işini təftiş eləməməli. Kim məhsul stadionda miting keçirir, kim miting keçirmir, kim nə edir, kim hansı ideologiya sahibdir. Bu hər kəs öz işinə buraxmalı. Kim seçkilərdə iştirak edir, kim seçkilərdə iştirak eləmir. Hər kəs öz yolu ilə getməli və yolunun doğru olduğunu göstərməli. Yoxsa mən üçün şəxsən biz partiyalar, bizim üçün digər müxalifət partiyaları nə iş görür, hansı fəaliyyətdədir, bu bizim üçün maraqlıdır. Sərf edir hakimiyyətə, sərf eləmir. Məsəl üçün, olan işləri, olan gördüyü işdir. Bizim üçün əsas odur ki, biz bir müxalif partiya olaraq qoyduğumuz hədəflərə çataq, ortada bir nəticə göstərək. Ona görə mən nəinki bu İlqar Məmmədovun o məsələ haqqında ki,
xeyri yoxdur. Mən ümumiyyətlə prezident seçkilərində, son prezident seçkilərində Tural Abbası prezident seçkilərində iştirak edirdi. Orada da bizə, orada da başladılar tənqidlər etmək, seçkilərdə iştirak eləmək olmaz. O, bunu da Əli Kərimli məsələ və Arif Hacılı düşərgəsi deyirdi. İndi İlqar Məmmənov da onlara deyir ki, siz məhsus stadionda miting keçirməklə siz hakimiyyətin əlini oynuyorsunuz. Bilirsiniz, nə biz Tural Abbası prezident seçkilərini keçirirəndə, nə onun işini heç kəs təftiş eləməməli idi. Əli Kərimli və Arif Hacılı köhnə müxalifət düşərgəsi Tural Abbası və AK Partiyanın işini təftiş eləməklə məşğul idi. Eynən indi də İlqar Məmmədov və Real Əli Kərimlinin, Milli Şuranın, Arif Hacılının, Musavatın məhsul stadionda miting keçirir-keçirmir işini təftiş eləməməli. Yenə deyirəm, hər kəs bir düzgün bildiyini edir və kimin düzgün və səhv yolda olduğunu bunu zamanı vaxt göstərəcək.